Cümə günü Amerika Birləşmiş Ştatları ilə Çin arasında baş verən iqtisadi gərginlikdən sonra Türk lirəsi dollar qarşılığında düşməyə başlayıb. Amerika Birləşmiş Ştatları ilə Çinin gömrük tariflərini qarşılıqlı yüksəltməsi güvənli bir jaliman olaraq Yapon yeninin yüksəlməsinə də səbəb olub. Nəticədə Türk lirəsi Yapon yeni qarşısında %12 dəyər itirib. Türk lirəsi Asiya seansına da zəif başlayıb və teledəki düşüş Tokyo saatı ilə səhər 7:20-də Yaponiyanın birja şirkətlərinin müştərilərinin Türk lirəsi dəyişməsini zərərlə bağlamasından sonra daha da sürətlənib. Dollar Asiya seansı başlanan zaman qısa bir vaxt ərzində 6.40 lirə səviyyəsinə qədər qalxıb. Lakin sonradan 1 dolların səviyyəsi 5 lirə 80 quruşa qədər enib. Qeyd edək ki, bu cür ani yüksəliş sonuncu dəfə 2018-ci ilin avqust ayında baş vermişdi, hətta 1 dollar 7 lirə səviyyəsinə qalxmışdı. Buna isə Türkiyə ilə Amerika Birləşmiş Ştatları arasında baş verən siyasi gərginlik səbəb olmuşdu.